Salam, əziz televiziya tamaşaçıları, hər vaxtınız xeyir. Xoş gördük sizi yeniləşirlər verilişinin yeni sayəndə. Bu dəfə biz sizi Heydər Əliyev Müzeyindən salamlayırıq və elə ümumi mövzumuz da Ulu Öndər Heydər Əliyevin irsinə həsr olunan yeni nəşirlərlə bağlı olacaq. Hansı ki, bu yeni nəşirlərin hər biri Müstəqil Azərbaycan dövlətinin qurucusu, görkəmli dövlət xadimi, ümumili lider Heydər Əliyevin 100 illiyinə həsr olunub. Hamıza məlum olduğu kimi, ölkə prezidenti Cənab İlham Əliyevin 29 sentyabr 2022-ci il tarixli sənəcamına əsasən Azərbaycan Respublikasında 2023-cü il Heydər Əliyev ili elan edilib. Əslində, biz həm də bu sərəncamın ışığında həyata keçirilən tədbirlərdən də danışacaq. Təbii ki, mövzumuzla bağlı qonaqlarımız da var və mən söhbətimizə keçid almazdan əvvəl qonaqlarımızı sizə təqdim etmək istərdim. Bugün verilişimizin qonaqları akademik İsmail Hacıyev, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Əbil Fəzquliyev və filologiya üzrə fəlsəfə doktoru Dəsent Ramiz Qasımovdur. Mən sizin hər birinizi bir daha salamlayır və əvvəlcədən təşəkkürümü bildirirəm dəvətimizi qəbul edib verilişimizdə iştirak etdiyinizə görə. Məlum olduğu kimi, ölkə başçısının müvafiq sənəncamına uyğun olaraq, Azərbaycan Respublikasında 2023-cü ilin Heydər Əliyev ili elan edilməsi ilə bağlı tədbirlər planı hazırlanıb və tədbirlər planında bir çox məsələlər nəzərdə tutulub. Məsələn, Heydər Əliyev ili ilə bağlı yerli və beynəlxalq əhəmiyyətli forumlar, konferans, simpozium və seminarların keçirilməsi, Azərbaycan Respublikasının Heydər Əliyev 100 yubiley medalının təsis edilməsi, bununla bərabər Ulu Öndərin irsinə həsr olunmuş kitab və monoqrafiyaların nəşri və bir çox tədbirlər həyata keçirilib. Elə istərdim söhbətimizə məhz buradan körpü salaq. Ölkə rəhbərinin Azərbaycan Respublikasında 2023-cü ilin Heydər Əliyev ilə elan edilməsi ilə bağlı sərəncam cəmiyyətimizə, dövlətimizə eyni ilə, yəni Heydər Əliyev şəxsiyyətinin, Heydər Əliyev irsinin öyrənilməsi baxımından elmi ictimaiyyətə nə verdi? Qeyd etdiyiniz kimi, ölkə prezidentinin adın çəkdiyi sərəncamı təbii ki, 2023-cü ildə ölkə ictimaiyyəti qarşısında, xüsusilə elm və təhsil, mədəniyyət sahəsində çalışan əməkdaşlar qarşısında mühüm vəzifələr qoymuşdur. Çünki həmin tədbirlər planında da bunlar müəyyənləşdirilmişdir. Azərbaycan Milli Elmlər Akademiyası sistemində də həmin tədbirlər planı müəyyən olunmuş və buna uyğun olaraq çalışdığımız Azərbaycan Milli Elmlər Akademiyası Naxçıvan bölməsində də tədbirlər planı hazırlanmış və 2023-cü ilin əvvəlindən başlayaraq bu tədbirlər planına uyğun olaraq fəaliyyət göstərmişik. 2023-cü ilin xüsusilə qeyd etdiyimiz kimi həmin sərəncamdan irəli gələrək vurğulamaq istəyirik ki, buna uyğun olaraq ilk növbədə Heydər Əliyev irsi ilə maraqlananlar, tədqiqat aparanlar, öyrənənlər, təbliğ edənlər Heydər Əliyev irsinə müraciət etmiş və müəyyən kitab və monoqrafiyalar üzərində işləməyə başlamış. Bu aspektdə bizdə Akademiyanın Naxçıvan bölməsində bir neçə kitab və monoqrafiya nəşr olunmuşdur. Əlavə olaraq bir neçə konferans keçirilmişdir. İlk növbədə Azərbaycan Respublikası səviyyəsində Heydər Əliyev irsi ilə bağlı və müasir dövrlə bağlı Respublika konferansı keçirilmiş. Burada Azərbaycan Respublikasının elm və təhsil müəssisələrindən 70-ə yaxın əməkdaşı iştirak etmiş. Konferans keçirilmişdir 17-18 aprel 2023-cü ildə. Və elə həmin ildə də biz həmin konferansın materiallarını nəşr etdirmiş və geniş ictimaiyyətə təqdim etmişik. Bundan başqa, bu il Ulu Öndərimizin qeyd etdiyiniz kimi 100 illiyi olduğundan biz elə bu mövzuda həmin kitabların davamı olaraq Heydər Əliyev irsinə müraciət etmiş Heydər Əliyevin həyatı və siyasi fəaliyyəti adlı kitabın nəşrinə nail olmuşuq. Və bundan başqa, yəni respublika səviyyəli, müxtəlif respublika səviyyəli və akademiya səviyyəli konferanslar da keçirilmişik. Bunlardan bir neçəsinin adını çəkə bilərəm. Heydər Əliyevin birisində ədəbiyyat və dil siyasəti. Heydər Əliyev və Azərbaycanın ərazi bütövlüyü. Heydər Əliyev və milli mənəvi dəyərlər. Heydər Əliyev və Azərbaycan elmi və digər xarakterli konferanslar da keçirmişik ki, bu həm bölmə səviyyəsində, həm də müxtar respublika səviyyəsində geniş elmi ictimaiyyətin, təhsil ictimaiyyətinin diqqətini cəlb etmişdir. Bundan başqa Heydər Əliyev taleyimizdə və tariximizdə kitabı hazırlanmış və burada Heydər Əliyevin elmi irsində, bütövlükdə, həyat və fəaliyyətində dil, ədəbiyyat, siyasəti geniş şəkildə öz əksini tapmışdır. Bundan başqa Respublika, yəni Azərbaycan Respublika səviyyəsində də bir sıra kitab və monoqrafiyanın hazırlanmasında Akademiyanın Naxçıvan bölməsinin əməkdaşları iştirak edir. Xatırladım ki,
akademiyada Heydər Əliyev miqyası və missiyası mövzusunda adlı, daha doğrusu kitab, monografiya hazırlanır və yaxın günlərdə nəşr olunacaqdır. Digər təşkilatlarda da müəyyən kitablar hazırlanır. Xüsusilə Bakı Dövlət Universitetinin bir professorun hazırladığı kitaba biz rəy vermişik. İkinci biri isə Bakı Şəhər İcra Hakimiyyətindən Heydər Əliyevlə bağlı çox maraqlı bir kitab hazırlanır. Onun kitabın hazırlanmasında da bizim əməkdaşlar müəyyən fəsillərin yazılmasında iştirak etmişlər və yaxın günlərdə biz o kitabların da nəşrinə nail olacaq. Bütövlükdə Heydər Əliyev isə elə bir zəngin mənbədir ki, bu bugünlə, yəni təkcə 2023-cü illə kifayətlənmir və bu gələcəkdə də bu isə müraciət olunacaq. Azərbaycanın gələcək, bugünkü uğurlarında olduğu kimi gələcək uğurları da Heydər Əliyev irsinə əsaslanmaqla inkişaf etdiriləcəkdir. İsmail müəllim, siz müxtəlif xarakterli tədqiqatlardan, müxtəlif mövzulu monografiyalardan söz saldınız və bu silsilədən olan əsərlər arasında elə müəllifi məhz sizin olduğunuz Heydər Əliyev siyasəti, tarix və müasirlik adlı monografiyada Işıq üzü görən yeni əsərlər sırasındadır. Əvvəlcə monografiya haqqında qeyd edək ki, monografiyanın elmi redaktoru Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbibbəyli, rəyçisi isə tarix elmləri doktoru Ədalət Qasımovdur. Ümumiyyətlə, monografiyada Heydər Əliyev siyasəti, Heydər Əliyev şəxsiyyətinin fəaliyyətinin ayrı-ayrı dönəmləri geniş şəkildə tədqiqata cəlb olunub və burada sizin də az öncə qeyd etdiyiniz kimi müxtəlif mövzulardan, müxtəlif tarixi proseslərdən geniş şəkildə söz açılır. Mən istərdim söhbətimizə Əfəz müəllim sizlə davam edək. Hansı ki, məhz bu adı çəkilən monografiyada mühüm mövzulardan biri də Ulu Öndərin Azərbaycana qayıdışı ilə bağlı bir fəsildir ki, hansı ki burada yəni Naxçıvan Milli Azadlıq Hərəkatının mərkəzinə çevrilib. Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə Naxçıvan Muxtar Sovet Sosialist Respublikasında verilən mühüm tarixi qərarlar nəinki təkcə Naxçıvanın, bütövlükdə Azərbaycanın yenidən doğuluşunun bir simvoluna çevrildi. İstərdim bu haqda söhbətimizi davam etdirək. Biz bilirik ki, Heydər Əliyev ikinci qayıdışı Naxçıvandan başladı. 1990-cı ildə o Naxçıvana gəldi. Naxçıvanda Ali Məclisin sədri, yekdillik Ali Məclisin sədri seçildi. Və Ali Məclisin sədri seçildiyi dövrdə bu Ali Məclis qəbul elədiyi tarixi qərarlarla, taliyyə yüklü qərarlarla yadda qaldı. Belə ki, bayrağımız qəbul olundu, dövlətçilik atributları qəbul olundu ilk dəfə Naxçıvanda və bunlar sonradan Azərbaycan Milli Məclis tərəfindən də həyata keçirildi, qəbul olundu. Və bu dövrdə Naxçıvanın həyatda qalması, mən deyərəm ki, Heydər Əliyevin Naxçıvan Ali Məclisin sədri kimi fəaliyyətində boşludur. Qardaş Türkiyə ilə ilk əlaqələrin yaradılması da məhz Heydər Əliyevin siyasətinin tərkib hissəsidir və Türkiyənin Naxçıvana yardım etməsi, dil ucu körpüsünün, həsrət körpüsünün açılması və Naxçıvanla Türkiyə arasında əlaqələrin yaxşılaşdırılması bir vasitə Heydər Əliyevin böyük xidmətlərindən biridir və bu da sonralar öz müsbət nəticələrini verdi. Bu müştərək siyasətin, bu qardaşlıq münasibətlərinin genişlənməsi, dərinləşməsi Azərbaycana böyük uğurlar gətirmiş, beynəlxalq aləmdə Azərbaycan böyük müvəffəqiyyətlər əldə eləmiş və Azərbaycan regionun ən böyük dövlətinə çevrilmiş. Heydər Əliyev də bunu qeyd edirdi, ölkə prezidenti İlham Əliyevin də çıxışlarında var ki, güclü dövlət olmaq üçün birinci iqtisadiyyat inkişaf etdirilməlidir və İlham Əliyev də Ulu Öndərin neft strategiyasını, əsrin müqaviləsinin davam etdirərək Azərbaycanın iqtisadi cəhətdən gücləndirilməsini prioritet vəzifə hesab edərək bu istiqamətdə xeyli işlər görmüş, Azərbaycan güclənmiş, beynəlxalq miqyasda Azərbaycan sözünü dinləyirlər, Azərbaycanı qəbul edirlər. Bunlar hamısı Heydər Əliyev siyasətinin davamı və həyata keçirilməsi sayəsində mümkün olmuşdur. Həmət Malım, üzr istəyirəm. Mən də qeyd eləmək istəyirəm ki, bu Heydər Əliyev ilində Heydər Əliyev şəxsiyyətinə qayıtmaq, Heydər Əliyev şəxsiyyətinin bütün təfərrüatı ilə öyrənilməsi ehtiyacını bir tərəfdən özündə ehtiva edirsə, digər tərəfdən Heydər Əliyev kimi böyük bir şəxsiyyətin Azərbaycanla qoşa çəkilən bir adın
bütövlükdə əzəmətini nümayiş etdirən bir məsələdir. Həm də Heydər Əliyev belə bir şəxsiyyətdir ki, hər bir zaman ona qayıtmağa ehtiyac hiss eləyirik və bu zamanda bunu da qeyd etmək istəyirəm ki, Heydər Əliyev şəxsiyyəti Azərbaycanın ən çətin sınaq dönəmlərində siyasi hakimiyyətdə gəlibdir və rəhbərlik eləyibdir və Azərbaycanda daxili nizamın və uğurlu inkişafın simvoluna çevrilibdir. Bu sahədə əlbəttə 2023-cü ilin ölkəmizdə Heydər Əliyev ilə elan olunması bütün başqa sahələrlə birgə elm adamlarının da qarşısında müxtəlif vəzifələr qoyurdu. Və buna görə də elm adamlarının qarşısında duran ən vacib məsələlərdən biri Heydər Əliyev şəxsiyyəti ilə, onun həyatı, siyasi fəaliyyəti ilə bağlı ciddi sanballı mənbələrin ortaya qoyulması idi ki, haqqında bəhs elədiyiz əsərlər məhz o əsərlərdəndir ki, sözün əsl mənasında Heydər Əliyev şəxsiyyətinə və onun keçdiyi həyat yoluna, onun siyasi fəaliyyətinə işıq tuta biləcək sanballı elmi mənbələrdəndir. Bu mənada mən qeyd eləmək istəyirəm ki, hörmətli İsmail müəllim biraz da artıq təvazökarlıq elədi. İsmail müəllim sözün əsl mənasında digər ciddi sahələrlə bərabər həm də bir Əliyev şünasıdır. Çünki İsmail Hacıyevin Heydər Əliyev siyasi fəaliyyətinə həsr olan çox saylı elm əsərləri var. Bundan öncəki monoqrafiyalarında tədqiqatlarında bizim şahid olur. Bəli, çox saylı monoqrafiyaları, kitabları çox olunubdur. Hətta akademik səbəbəli ilə bircə İsmail müəllimin Heydər Əliyevin elm və təhsil sahəsində gördüyü işlərlə bağlı ciddi monoqrafiyaları var. İsmail müəllim bundan başqa Heydər Əliyev şəxsiyyəti ilə bağlı Milli Tarix Yaddaşımız adlı monoqrafiyası çap olunub. O cümlədən Heydər Əliyev tariximizdə, günümüzdə adlı əsəri çap olunubdur. Və qeyd elədiyimiz bu əsər də məhz bu əsərlərin bir davamı təsirini bağışlayır və eyni zamanda çoxsaylı digər məqalələr də var ki, bunların hər biri Heydər Əliyev şəxsiyyətinin, onun siyasi fəaliyyətinin ayrı-ayrı sahələrini ciddi sürətdə tədqiq edən elm əsərlərdəndir və eyni zamanda bu gün Heydər Əliyev ilində müxtəlif sahələrdə hazırlanan ciddi əsərlər var ki, bu əsərlərdə də hörmətli İsmail müəllimin samballı əsərləri yer almaqda, çap olunmaqda, həmin kitabların müəyyən fəsillərinin, hissələrinin hazırlanmasında iştirakı da öz yerindədir. Bu əsərin özünə məxsusluğu nədir? Bu əsərin özünə məxsusluğu odur ki, əvvəlki əsərləri təkrar eləmədən Heydər Əliyev şəxsiyyətinin, Azərbaycan qoşalığında çəkilən bu möhtəşəm adı nəzəmətli şəxsiyyətin bütün şəxsiyyət panoramasını özündə bütün təfərrüatı ilə, xırda hissələri ilə verməyə müqabildir. Bundan başqa Heydər Əliyevin əlbəttə ki, bu gün üçün aktuallıq qazanmış, yəni Türk dünyasının təşkilatı fəaliyyətində oynadığı rol, onun ideyalarının əhəmiyyəti, Azərbaycan sahəsində onun qurtuluş yolundan keçdiyi sınaqlar və digər bu kimi ciddi məsələlər də həmin tədqiqat əsərinin ən samballı hissələrindəndir ki, yəni alimin bu sahədəki ciddi fikirləri yer almaqdadır. Söhbətimizin məcrası məhz bu məqama yönəlmişkən, monoqrafiyada ağırlıq təşkil edən, müzakirə obyektinə çevrilən məsələlərdən biri də məhz Ulu Öndərin belə deyək, Türk dünyası, Türk xalqlarının taleyi ilə bağlı fəaliyyətidir. Yəni o mənada ki, Ulu Öndər təkcə mənsub olduğu xalqın deyil, bütövlükdə Türk xalqlarının tarixi taleyini düşünürdü. Yəni onu Türk xalqlarının tarixi taleyini narahat edirdi. Yəni Türk olmaq çətindir, Türk olmamaq daha çətindir anlamında Türk olmağın ağırlığını öz çiyinlərində daşıyan dahi liderlərdən biri idi Ulu Öndər Heydər Əliyev. Ulu Öndərin Türk dünyası xalqları qarşısında xidmətlərindən danışaq. Bax, elə İsmail müəllimin həmin əsərdə gətirdiyi fikirlər ilə bundan ibarətdir ki, Türk dünyasının birliyi ideyası bildiyimiz kimi Azərbaycan ədəbiyyatında, ədəbi fikrində, ictimai fikrində çox əvvəlki illərdən formalaşmış bir ideya idi. Amma onun təşkilatı qüvvəsi, onun siyasi bir ideologiyaya çevrilməsi məsələsi, Azərbaycanda bir hərəkət verici qüvvəyə çevrilməsi Ulu Öndər Heydər Əliyevin adı ilə bağlı idi. Xüsusilə də Ulu Öndər Heydər Əliyevin hələ Sovet dönəmində Türk dünyasının ortaq şəxsiyyətlərinin, yubileylərinin həyata keçirilməsi, yaradıcılıqlarının öyrənilməsi sahəsindəki xidmətlər əslində elə belə bir mahiyyət kəsb eləmirdi. Yəni, hörmətli elm adamının da qiymətləndirdiyi məsələlərdən bu bundan ibarət idi ki, yəni mən məxsusi olaraq elə həmən statı vermək istəyirəm ki, Heydər Əliyevin Böyük Millət Məclisində Türkiyədəki çıxışına fikir ayıran alim bunu qeyd edir ki, Heydər Əliyev həmin o məclisdəki olan çıxışında çox yaxşı bir ifadə işlədir ki, yəni Sovetlər Birliyi dönəmində Türkiyədən xaric bütün türk xalqları bir-birindən həmişə ayrı yaşamış və müstəqil ola bilməmişlər. Lakin Füzuli kimi böyük türk şairi bu xalqları bir-birinə də birləşdirməyə nail olan bir yaradıcılıq sahibi olmuşdur. Yəni ayrı-ayrı şəxsiyyətlərin öyrənilməsi eyni zamanda türk dünyasının birliyi ideyasının da qorunub saxlanmasına vəsilə ola bilibdir. O cümlədən Kitabi Dədə Qorqud dastanının öyrənilməsi, burada türk xalqlarının yada salınması, onların kimlərdən ibarət olunması və eyni zamanda Azərbaycan özbək, Azərbaycan türkmən, Azərbaycan qırğız, Azərbaycan
Azərbaycan Qazaq kimi ədəb-mədəni əlaqələrin həyata keçirilməsi, onlarla münasibətlərin yer alması məhz burada alimin diqqətə çatdırmaq istədiyi məsələlərdən biri budur ki, yəni Sovet dövründə yəni belə demək olarsa o pərdə arxasında görülən missiyanın əsas önəmi, vəzifəsi məhz bu türk xalqlarının birliyi məsələsini ortaya çıxarmaqdır, ən azından ideya şəklində. Amma Azərbaycanın dövlət müstəqilliyi qazanmasından sonra artıq türk dünyasının birliyi məsələsini reallığa çevirməyə və təşkilati məsələlərdə də Azərbaycanın vahid birləşdirici rol oynaması məsələsində qabaqcıllığını ortaya qoydu. Ramiz müəllim, türk dünyası ilə bağlı fikirlərini əlavə olaraq demək istəyirəm ki, bu vaxtlar Heydər Əliyev keçmiş SSR türk respublikaları müstəqilliyi əldə edərkən Rusiyadan asıllıq davam eləməkdə idi. İndi bir ölkələr kimi Rusiyaya sıx bağlılıq var idi. Və Heydər Əliyev o ənənəni ilk dəfə cəsarətli şəkildə qıran şəxs oldu, şəxsiyyət oldu və o türk respublikaların başçılarını öz ətrafında türk birliyi təşkilatı kimi onların iştirakına təkan verdi, birləşdirdi və nəticədə də türk dövlətləri birliyi təşkilatı yaratdı, samiti yaratdı ki, onun biri də elə 2009-cu ildə Naxçıvanda keçirildi. Ölkə başçısı İlham Əliyev orada iştirak edirdi və orada ilk dəfə türk dili və türk dünyasının birliyi istiqamətində bir sıra məsələlər, məsələn, Türk Akademiyası qəbul olundu, Türk Dövlətləri Təşkilatı əsası qoyuldu. Və təsadüf deyildir ki, Türk Dövlətlərinin birliyini yaratmağının nəticəsidir ki, Heydər Əliyev Mustafa Kemal Atatürk adına beynəlxalq sülh mükafatına layiq görüldü. Üstəlik Bakı şəhərində Atatürk Araşdırmalar Mərkəzinin yaradılması haqqında sərəncam verdi. Yəni bütün bunlar Heydər Əliyevin hətta Sovetlər Birliyi dövründə də açıq olmasa da müəyyən pərdə arxasında türk dövlətlərinin birliyi yaratması ideyasında fəaliyyətini açıq şəkildə göstərir. Və İsmail müəllim, sözünüzün qüvvəti məhz bu türk xalqları birliyinin yaradılması əslində bir incə bir məqam var, hansı ki mühüm tarixi əhəmiyyət daşıyır. O mənada ki, yəni bu qlobalaşan dünyamızda ayrı-ayrı ölkələrin xalqların arasında yaxınlaşmalar və yaxın münasibətlərin pozulması proseslərinin şahidi oluruq. Və o dönəmdə türk xalqları birliyinin yaradılması nəzib amal uğrunda idi. O mənada ki, yəni işğalçılıq siyasəti deyil də tamamilə əksinə nəzib amal uğruna yaradılan birliklərdən biri idi. Əhməd müəllim kitablarda dərs olunduğu kimi Heydərin özü də səsləndirirdi ki, yəni müxtəlif bu səmtdə işlər görəndə, həyata keçirəndə hətta ciddi ölkələrdən xəbərdarlıq yaradırsınız. Siz nə eləməlisiniz? Türk dünyasının birliyini yaratmaq, dünyaya güc göstərmək niyyətini. Yəni, o günün çətinliklərinin sonunda məhz bu gün o təşkilatı səviyyədə artıq türk dünyasının birliyindən biz rahatlıqla danışa bilirik. Təbii. İsmail müəllim, doğrudur. Monoqrafiyada mövzular genişdir və hər bir mövzu hər hansısa bir tarixi prosesin, tarixi hadisənin əksidir. Yəni bu proseslər ayrı-ayrı xalqların, məsələn, əsrlərlə yaşamadığı tarixi proseslərdir. Reallıq budur ki, bir kitab haqqında bir veriliş müddətincə, yəni ətraflı, tam ətraflı danışmaq olmaz. Ancaq nəzərdən qaçırmamalı olduğumuz bir məqam da var. Yəni, monoqrafiyada özünə mövzu olaraq yer alan Ulu Öndər Heydərliyevin dövlətçilik təlimi məsələsidir ki, məsələ, bu adın altında da biz kifayət qədər geniş mövzulardan danışa bilər. Burada məsələn dil siyasəti var, gənclər siyasəti var, milli mədəni irsin təsibi, himayədarlığı və s. və ilaxır kimi daha geniş mövzular var. Amma qısaca olaraq bu məqama da bir nəzər salaq. Çünki Heydər Əliyev Azərbaycanda birinci hakimiyyətə dövründə ölkənin qarşısında duran problemləri çox dəqiqliklə bilirdi. Çünki bundan əvvəl işlədiyi sahə elə idi ki, o istər-istəməz o sahələrə də diqqət yetirirdi. Yəni, acah idi bu. Bəli, o informasiyalar, geniş informasiyaya malik idi. Ona görə Ulu Öndərimiz bilirdi ki, tutaq ki, Azərbaycanda kadr çatışmazlığı var. İlk dəfə olaraq Heydər Əliyev Azərbaycan miqyasında korrupsiya, rüşvətxorluq məsələsini ortaya qoydu. Hətta bunu beynəlxalq aləmdə və SSR-də qeyri-adi qarşılayırdılar ki, nəsə Sovetlər Birliyində, yəni sosializm cəmiyyətində bu cür neqativ hallar var. Heydər Əliyev bunu açıq şəkildə ortaya qoydu və buna qarşı mübarizəyə başladı.
Siz de dediğiniz istiqamette deyende tabii ki her hansı bir dövlətin sütunu dövlətçilik. Ya da dövlətçilik elə inkişaf etdirilir, elə yaradılar ki o dövlətin inkişafına xidmət edilir. Vallı önlərimizdə bunu çox gözəl bilirdi. İlk növbədə bəli Azərbaycan dövlətinin istəyirli tərkibində olsa da belə qeyd olunduğu kimi onun əsas sütunlarını, hüquqi bazasının yaradılması, kadr hazırlığı məsələləri, o cümlədən ölkənin gələcəyinə, dövlətçiliyə xidmət edilən kənd tərəfində və sənayenin inkişafı kimi məsələlərinə xüsusi diqqət yetirirdi. Ümumiyyətlə, Heydər Əliyevin birinci hakimiyyəti dövründə ən mühüm cəhətlərdən biri milli şuurun canlandırılması idi. Çünki başa düşürdü ki, milli şuur olmadan, insanların milli şuuru inkişaf etdirmədən ölkənin gələcəyi təhlükə altında ola bilər. Düzdür, bunu Sovetlər Birliği dövründə həyata keçirmək o qədər asan məsələ deyildi. Çünki buna çox qısqancılıqla yanaşırdı, istəyir rəhbərləri qısqancılıqla yanaşırdı. Məsələn, hərbi sənaye müəssisələrinin, təbii ki, xüsusilə də hərbi məktəblərin yaradılması dövlətçilikdə mühüm addımdır. Yəni, bu birbaşa ordu yaradılmasına xidmət eləməsə də, gələcək perspektiv üçün bunu edərli fikirləşirdi və bunu yaradırdı. Eyni ilə Azərbaycan dilinin inkişafı. O dövrdə çox çətin idi. Ancaq ulu öndərimiz bunu həyata keçirdi və 78-ci konstitusiyasında da öz əksini tapdı və təsadüf edildi ki, o dövrdə Azərbaycan dili ilə tədqiqat aparan alimlərə dövlət mükafatı verdi. Yəni, Baş Dövlət Universitetinin bir neçə professoru Azərbaycan dili alim əktəbi üçün dərsliyə yazılmışdı və həmin dərsliyə Heydər Əliyev dövlət mükafatı verdi. Eyni ilə tariximizin öyrənilməsinə xüsusi əhəmiyyət verirdi. Ümumiyyətlə, dövlətin bütün atributları, bayrağımız, gerbimiz və digər atributlarının da inkişafına xüsusi əhəmiyyət verirdi. Təbii ki, SSRİ dövründə, Sovetlər Birliyində bunları həyata keçirmək o qədər asan deyildi. Yəni, bugünün mənzərəsindən baxanda sadə görünə bilər, amma tarixi gerçəkliklər təsdiq edir ki, bu heç də asan məsələ deyil. Əlbəttə, Heydər Əliyevin qeyri-adi istedadı, həm də SSRİ rəhbərlərindən arası yaratdığı münasibətlər buna imkan verirdi. Yəni, dövlətin bütün strukturlarını bilirdi və onun inkişafının qayğısına qalırdı. Təkcə, akademik İsmail Hacıyevin monografiyası deyil, eyni ilə də digər əməkdaşların, elm adamlarının da monografiyaları işıq üzü görüb ki, məhz bu əsərlərdən biri də Heydər Əliyev tariximizdə və taleyimizdə adlanır. Hansı ki, monografiyanın müəllifləri Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Əbülfəz Quliyev və fəlsəfə doktoru Aidə Quliyevadır. Elmi redaktoru akademik İsmail Hacıyev, rəhsiz isə Ramiz müəllim siz, yəni filologiya üzrə fəlsəfə doktoru Ramiz Qasımovdur. Bu monografiyada ümumi liderin daha çox belə deyək, humanitar sahələrə göstərdiyi qayğıdan, diqqətdən, yəni bu uğurda gördüyü işlərdən danışılır. Yəni burada milli dil siyasəti, ədəbiyyat, mədəniyyət və başqa sahələrdəki xidmətləri müzakirə obyektinə çevrilib. İstərdim, Əlfəz müəllim, söhbətimizə məhz bu monografiyanın ümumi mövzusu ilə bağlı davam edək. Bu kitabda, demək, 6 bölmədə Heydər Əliyev siyasətinin ayrı-ayrı dövrləri, ayrı-ayrı elm sahələrinin inkişafında, məsələn, dövlətçilik təliminin inkişafında, sonra din siyasətinin, mədəniyyət siyasətinin inkişafında Heydər Əliyevin xidmətləri, Heydər Əliyev və Azərbaycanın milli dirçəlişinin inkişafında Heydər Əliyevin rolu məsələləri, sonra Türk dünyası məsələlərində Heydər Əliyev və Türk dünyası məsələləri işıqlandırılmışdır. Bundan əlavə, eyni zamanda Heydər Əliyev şəxsiyyəti, Heydər Əliyev irsi, obrazı müxtəlif araşdırmalarda. Obrazı, ədəbiyyatda Heydər Əliyev obrazı, Heydər Əliyev və neft strategiyası, Heydər Əliyev və ordu quruculuğu məsələləri. Çünki bunların hamısı bilavasitə ulu öndər Heydər Əliyevin adı və şəxsiyyəti ilə bağlı olan məsələlərdir. Əbülfəz Quliyev və Aliyyə Quliyevanın birlikdə hazırladıqları kitab sözün əsl mənasında o siyasi məsələlərindən başqa həm də o mədəni, mənəvi məsələlərindən başqa görülən işlərə verilən qiymət olduqca ciddi bir əhəmiyyət kəsb eləməkdədir. Sözün əsl mənasında burada ulu öndərimiz Heydər Əliyevin Azərbaycan dilinin siyasi mənada özünə yer tapması məsələsi ilə bağlı olduqca sanmalı məsələlər yer alıbdır. Yəni burada digər əsərləri oxumadan belə tək bu əsərin sayəsində ulu öndərimiz Heydər Əliyevin hər iki hakimiyyəti dönəmində ana dilimizin hüquqi status qazanması uğrunda göstərdiyi bütün fəaliyyəti əzəməti ilə görmək mümkündür. Və bütün faktlar da burada özünün dəqiq ifadəsini tapıb və çox ciddi, sanvallı bir mənbəyə çevrilə bilir. O cümlədən ulu öndərimiz Heydər Əliyevə və Cənubi Azərbaycan şairlərinin bəhs elədiyi şeylər haqqında bəhs
eləyib, onların ulendərimiz Heydər Əliyevə bəslədiyi məhəbbət haqqında fikirlər səsləndirib və faktoloji materiallar əsasında olduqca əhəmiyyətli bir mənbə olaraq ortaya qoyulubdur və eyni zamanda ədəbiyyatımızın bir siyasət olaraq ölkəmizdə xüsusi bir statusunun əhəmiyyətli səviyyədə yer tutması məsələsində də aydınlıq gətirilib və təkcə elə bir fakt, yəni xeyli sayda belə faktlar var. Əlbəttə, Ulu Öndərimiz Heydər Əliyev haqqında deyilən sözlərdən biri və əhəmiyyətlisi bundan ibarətdir və hörmətli müəlliflər də bunu qeyd ediblər ki, yəni Sovetlər Birliyi dönəmində ən çətin şəraitdə heç bir ölkədə görülməyən tayı bənzər olmayan bir hadisə kimi məhz Azərbaycan xalqının mütəfəkkir şairi Hüseyn Cavidin nəşinin uzaq Sibirdən Azərbaycana gətirilməsi missiyası kontekstində Ulu Öndərimiz Heydər Əliyevin nə qədər fövqəladə şəxsiyyət və vətənpərvər bir insan olması məsələsi yer ala bilib və özünün təfərrüatlı və təfsilatı yerini tapıbdır. Həmin məqamı məhz 1996-cı ildə Hüseyn Cavidin yəni məqbərəsinin qarşısında açılış zamanı Ulu Öndərin öz dilindən də eşidirik ki, baxmayaraq ki, Hüseyn Cavidə 1956-cı ildə bəraət verilmişdi, ancaq 1982-ci ildə 100 illik yubileyin keçirilməsinə rəsmi Moskva icazə vermirdi. Və yaxud da ki, başqa bir faktı diqqət mərkəzinə gətirsək, dahi şairimiz Nizami Gəncəvinin 840 illik yubileyinin keçirilməsi. Təbii ki, rəsmi Moskvada yuxarı dairələr icazə vermirdilər. Bəli, vermirdilər və yubiley rəqəmi olmadığını iddia etməli. Amma Ulu Öndərin yenə də orada uzaq görən siyasəti və məntiqli cavabı, yəni bəli, Nizami Gəncəv o qədər böyük şairdir ki, biz onun yubileyini hər il keçirə bilərik. Yəni bu kimi faktları sadalamaqla bitməz. Yəni vaxtımız da müəyyən mənada ona imkan vermir. Bu kitab haqqında mən sadəcə bir cümlə deyim ki, elə kitabın adı Taleyimizdə və Tariximizdə. Doğrudan da Ulu Öndərimizin Azərbaycan xalqının taleyində nə qədər böyük rolunu oynayıbsa, tariximizdə də bəli, çox böyük tarixi xidmətlər göstərib. Qeyd edək ki, bugün yeni nəşrlər arasında bizim daha bir yeni əsərimiz yer alır ki, bu əsər Heydər Əliyev Həyatı və Siyasi Fəaliyyəti adlanır ki, əsərin tərtibçiləri Azərbaycan Milli Elmlər Akademiyası müxbiri üzvü Əlfəz Quliyev və filologiya üzrə fəlsəfə doktoru Ramiz Qasımov, rəisi isə filologiya üzrə fəlsəfə doktoru İlham Əhmədovdur. Və monoqrafiyada bəlli olduğu kimi ayrı-ayrı elm adamlarının müxtəlif istiqamətli elmi məqaləri bir araya toplanıb. Bu da əslində monoqrafiyanın mövzu mahiyyət etibarilə zənginliyindən bir mənada məlumat verir ki, yəni ayrı-ayrı elm adamları ayrı-ayrı fikir, ayrı-ayrı düşüncə və yanaşma deməkdir. İstərdim bu məsələyə də bir aydınlıq gətirək. Azərbaycan elminin böyük hamisi adlı məqalələ İsmail müəllim, siz də məhz bu monoqrafiyada çıxış eləmişsiniz. Bu artıq görkəmli şəxsiyyətlərin həyatı və taleyi seriyasından buraxılan növbəti kitabdır. Yəni 17-ci kitabdır. Bu yerinə düşdü ki, biz bunu Ulu Öndərimizə həsr elədik. Çünki Ulu Öndərimizin bəli Azərbaycan elminə çox böyük diqqət və qayğısı olub. Həm hakimiyyətin birinci dövründə, həm də ikinci dövründə. Çünki akademiyanın özünü 1990-93-cü illərdə ləğv etmək ideyası ortaya çıxmışdı o dövrdə. Cəbhə hakimiyyəti deyirik də. Azərbaycan Xalq Cəbhəsi və Müsavat hakimiyyəti dövründə hətta akademiyanı ləğv etmək ideyası ilə yaşayırdılar. Lakin Ulu Öndərimiz hakimiyyətə, ikinci dəfə hakimiyyətə gələn kimi sentyabrın 21-də ilk görüşü akademiyada keçirdi və bir mənalı şəxsində qeyd etdi ki, akademiya Azərbaycan elminin flaqmanıdır. Ona görə də Azərbaycan Elmlər Akademiyası qorunub saxlanmalıdır. Və bir qədər sonra isə Azərbaycan Elmlər Akademiyasına milli status verdi. Azərbaycan Milli Elmlər Akademiyası. Və sonradan akademiya üzvlərinin sayı haqqında xüsusi qərar verdi və akademiklərin sayının 70, müxbir üzvlərinin sayının 130 nəfər olması haqqında xüsusi bir qərar verdi və sonra çağrı fəaliyyətində bu öz əksini tapdı. Heydər Əliyev deyir, cəmiyyət elmi prinsiplər əsasında idarə olunmalıdır. Elmi prinsiplərə əsaslanmalıdır. Elmi prinsiplərə əsaslanmayan cəmiyyətin sonu yoxdur. Və Ulu Öndərimiz ona görə də hər iki hakimiyyəti dövründə elmə çox böyük diqqət və qayğı göstərmişdir. Elm adamları ilə ümumiyyətlə Heydər Əliyevin arasında çox səmimi bir münasibət var idi. Elmin qarşısında müəyyən vəzifələr qoymaqla bərabər elmin inkişafına göstərdiyi qayğı da öz əksini tapmışdır və ona görə də həmin məqalədə elmin inkişafında Heydər Əliyevin tarixi xidmətləri də önə çəkilmişdir. Mən indi bir şey də qeyd edeyim ki, ümumiyyətlə bu kitabda 15 elmi məqalə toplam. Elə sizin də, Ramiz müəllimin də çox sonbalı məqaləri kitabda özünə yer tapıb. Siyasətinin, Heydər Əliyev fəaliyyətinin müxtəlif sahələri buralarda bu kitabda işıqlandırılmışdır, öz tədqiqini tapmışdır və mən elə bilirəm ki, bu kitabda bölməmizin hazırladığı nəşrlərdən biri kimi tədqiqatçılara, elm adamlarına, elə geniş istimaiyyətə bir layiqli hədiyə olacaqdır.
Yani bizim Naxçıvan bölməsinin bilavasitə yaradıcısı və təşəbbüskarı məhz Ulu Öndərimiz Heydər Əliyevdir. Ulu Öndərimiz Heydər Əliyevin məhz belə misilsiz xidmətləri qarşısında, Naxçıvandakı olan elm adamlarında qarşısında mühüm bir vəzifələrdən biri dahi şəxsiyyətin həyatı və siyasi fəaliyyətinə baxış eləməkdir. Və elə bu əsərlərin həm konfrans materialı ki, burada da ciddi Heydər Əliyevin siyasi fəaliyyəti və həyatının müxtəlif tərəflərindən, ayrı-ayrı məsələlərini sanmalı surətdə öyrənən məqalələr yer alıb burada konfrans materiallarında, həm də bizim həsr çap elətdirdiyimiz Heydər Əliyev həyatı və siyasi fəaliyyəti adlı məqalələr məzmunəsində də məsələlər yer alıb. Burada qeyd olunduğu kimi akademiyanın, sırf akademiyanın elmi işçilərinin, akademiya alimləri burada iştirak ediblər. Başda akademik İsmail Hacıyev olmaqla Azərbaycan Milli Elmlər Akademiyası müxbiri Zəlfəz Quliyevin, Azərbaycan Milli Elmlər Akademiyası müxbiri Vəli Baxşəliyevin, o cümlədən Ramiz Qasımov, Elxan Məmmədov, Nuray Əliyev, Zülfiyə İsmail, Aytan Cəfərov, Əli Qəhrəmanov, Firdun Rızayev və başqa belə çox sayılı alimlər hərəsi bir istiqamətdə Heydər Əliyevin siyasi fəaliyyətini, onun ömrünü, taleyini, müxtəlif məsələlərini ciddi sürətdə ortaya qoymağa, tədqiq eləməyə nail ola biliblər. Və mən məxsus olaraq qeyd eləmək istəyirəm ki, Heydər Əliyevin siyasi fəaliyyətinə, həyatına həsr olunan bu kitablar silsiləsi təkcə bu əsərlərlə yekunlaşması məsələ deyil. Çünki Heydər Əliyev kimi şəxsiyyətin siyasi kursunun həm də digər müxtəlif tərəflərindən biri bu gün də özünü təzahür elətdirən Qərbi Azərbaycana qayıdış missiyası və türk dünyasının birliyi məsələləridir ki, bu gün Akademiyanın Naxçıvan bölməsində həm də Qərbi Azərbaycan mədəniyyəti ilə bağlı ciddi əsərlər çap olunmaqdadır və olunur da. Məhz bu əsərlərin özü də əslində bu kitabların içərisində Ulu Öndərimiz Heydər Əliyevin o siyasi ideallarından yer alan Qərbi Azərbaycan, Cənubi Azərbaycan, türk dünyasının birliyi kimi məsələlər də bu əsərlərdə öz təhlilini tapıb yer alıb. Bir mənalı şəkildə deyə bilərik ki, bu gün pöhrələnən və tariximizin, müasir tariximizin o siz sadalandığınız o mühüm məqamları, tarix hadisələr əslində Ulu Öndər Heydər Əliyevin dövründə səpilən toxumların nəticəsidir. Yəni milli düşüncə, milli tarixi yaddaş, milli mədəni irsə sədaqət prinsipinin bugünkü davamı və təzahürüdür. Üzr istəyirəm. Ulu Öndərimiz Heydər Əliyevin məşhur bir kəlamı var. Azərbaycan dünyaya günəş kimi doğacaq. Bəli. Əslində siyasi patetika kimi görünsə də, bu gün cənab prezidentimiz İlham Əliyevin o uzaq görünən sərkərdəlik fəaliyyəti sayəsində Azərbaycanın əldə elədiyi nailiyyətlər həmin o günəş kimi doğmağın ışıltılarıdır biz müşahidə edirik. Yəni o patetikadan artıq reallığa, ciddi siyasi bir məzmuna çevrilməyə müvəffəq ola bilib. Bugün əgər Azərbaycan 200 illik problemi kökündən həll edib özünün unutarlığına, ərazi bütövlüyünə nail ola bilibsə, 200 illik problemi köklü olaraq ortadan qaldıra bilibsə, Cənubi Azərbaycan, türk dünyasının birliyi kimi məsələləri reallığa çevirməyə nail ola bilirsə, o cümlədən ən güclü ölkələrin iqtisadi və siyasi cəhətdən etibarlı tərəfdaşı olaraq çıxış edə bilirsə, çox qüdrətli bir ordu ilə artıq dünyanın bir sıra ölkələrində təkcə Şuşa əməliyyatı artıq hərbi akademiyalarda ciddi-ciddi öyrənilməkdədir ki, bu əməliyyatlarla özünün ordusu ilə diqqət mərkəzində gələ bilibsə, eyni zamanda Azərbaycan kosmik bir qüvvəyə çevrilə bilibsə və bu sahədə artıq demək olar ki, Ulu Öndər Heydər Əliyevin həmin ideyaları və idealları öz reallığını tapmış və elə Azərbaycan artıq bir günəş kimi artıq çoxdan dünyaya doğdu. Bir yığcam bir fikirlə deyim, yəqin ki, vaxtımız qutarır. Yəni, Ramizən deyəndə yadıma düşdü. Ulu Öndərimiz Akademiyanın Naxçıvan bölməsinin yaradılması haqqında 7-si dediyi avqust 2002-ci ildə sərəncam verdi və özü də Naxçıvana gəlmişdi. 12-si avqust 2002-ci ildə müşavirə keçirdi və o müşavirədə dediyi bir fikir heç vaxt yadımızdan çıxmır ki, deyir ki, mən çoxlu yüzlərlə indiyə qədər sərəncam vermişəm. Lakin heç bir sərəncamın izi ilə onun dalınca getməmişəm. Lakin Akademiyanın Naxçıvan bölməsində verdiyim sərəncamın icrasının necə yerinə yetirilməsi ilə əlaqədar bu müşavirəni keçiririk. Yəni, həmin müşavirədə Ulu Öndərimiz sədrlik elədi. Və biz qürur duyuruq ki, Ulu Öndərimizin yaratdığı və sədrlik ilə reallaşan Akademiyanın Naxçıvan bölməsi 20 ildə fəaliyyət göstərir və Ulu Öndərimizin göstərdiyi yolla inamla irəlilənməyə cəhd edir. Təbii, yəni bugünkü mövzumuz elə bir mövzudur ki, siz də təqdir edərsiniz ki, olduqca geniş, olduqca belə deyək, əhatəli bir mövzudur və bir verilişin efir müddətində bir neçə monoqrafiyanı bütövlükdə tamlıq ilə açmaq mümkün deyil. Ancaq biz çalışdıq ki, maksimum dərəcədə istifadə edib, vaxtdan səmərəli istifadə edib mövzulara toxuna bilək. Ulu Öndər Heydər Əliyev Azərbaycan xalqı üçün bir milli dəyərdir artıq, bir milli sərvətdir. Yəni
Bugün Ulu Öndər Heydəliyev irsinin öyrənilməsi, təbliği təkcə ayrı-ayrı dövlət qurumlarının deyil və yaxud müxtəlif ziyalıların fəaliyyətində deyil. Bütün Azərbaycan xalqının, yəni necə ki Ulu Öndər Heydəliyev deyirdi, mən həmişə fəxr etmişəm, bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Bəli, həqiqətən də Azərbaycan Respublikası vətəndaşlarının hər birinin müqəddəs amalına çevrilməlidir. Çünki bugün yaşadığımız xoş günü hər bir Azərbaycan vətəndaşı məhz Ulu Öndərin uzaq görən, hər tərəfli, məqsəd yönlü siyasətinə borcludur. Mən sizə verilişimizin sonunda bir daha təşəkkür edirəm. Dəyərli vaxtınızı ayırdınız, bizimlə birgə verilişimizdə iştirak etdiniz. Bundan sonraki fəaliyyətinizdə sizə yeni-yeni uğurlar, nailiyyətlər arz edirəm. Təşəkkür edirəm. Belə əziz tamaşaçılarımız, biz artıq daha bir verilişin, yəni biz ayrılan vaxtın sonuna gəlib çatdıq. Yeni bir verilişdə təbii ki, yeni bir mövzu ilə yenidən görüşəcəyik. O zamana qədər özünüzə yaxşı baxın deyib sizdən ayrılırıq. Sağ olun, sağlıqla qalın.